karşılayın. Efirde aparıcınız Samir Bayramlı'dır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Mahir zəhmət olmasa, yeri rahatlayıb oturma. Gəl kameranın arxasına. Xoş gördük sizi, hörmətli tamaşaçılarımız. Bizə uzaqdan, yaxından baxan izləyicilərimiz. Hər birinizi salamlayıram. Gününüz uğurlu olsun, gününüz xeyirli olsun. Yenə tam səmimi başladı. Qonaqlarımız burada. Gözəl insanlarla bugün 2 saat ərzində danışacağıq, güləcəyik və əlbəttə ki, gözəl ifalar eşidəcəksiniz, çox maraqlı, faydalı həkim məsləhətlərinə qulaq asacaqsınız. Amma mən bunları etməmişdən öncə təşəkkür bildirmək istəyirəm. Təşəkkürlərim kimədir? Əlbəttə, qeymimə görə Nizamiro Butikədir. Bakı şəhəri Atatürk prospektində yerləşirlər. Hörmətli bəylərimiz, istədiyiniz qeymləri oradan alıb, qeyinib gecinə bilərsiniz. Saçıma görə Trend Studio təşəkkürümü bildirirəm. Trend Studio'da çalışan Anar bəyə xüsusi minnətdarlığımı bildirirəm. Əli qolu var olsun. Biz başlamışıqsa, bizim çox hörmətli nevropatoloqumuz Məhnurə xanım bizimlə bərabərdir Milan VIP hospitalından və o cümlədən nəğməli qonağımız Yaqut Nəriman. Xoş gəlmişsiniz. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli, uğurlu olsun. Tamaşaçılarımızı salamlayıram. Bizləri izləyən hər bir kəs salamlayıram. DTV kollektivini sabah xeyirli olsun deyirəm. Və gününüz uğurlu olsun. Təşəkkürlər, necəsən, nə var, nə yox? Sağ ol, sən necəsən, yaxşıyam, şükür Allaha. Yaxşı olasın. Sizdə nə var, nə yox? İlham, siz necəsiniz? Çox sağ olun, Samir bəy. Mən də salamlayıram bütün tamaşaçılarımızı, izləyicilərimizi. Uğurlu veriliş olsun inşallah, faydalı məsləhətlərimizə dinləsinlər, kanalı dəyişməsinlər. Kanalı dəyişməsinlər, siz olan yerdə kim kanalı dəyişər? Siz əgər buradasınızsa, demək ki, izləyicilərimiz diqqətlə sizin söylədiyiniz fikirlərə qulaq asacaqlar, Yaqut xanımın da gözəl ifalarını dinləyəcəklər. Hörmətli tamaşaçılarımız, proqramımızın sponsorları Milana VIP Hospitaldır. Hələ də həkimlərin qəbulu pulsuz olaraq qalır. Pulsuz həkim qəbulu. Müayinələr üçün də 50% indirimlər. Bu, bir tək Milan Hospitaldadır. Bütün xəstəliklərlə bağlı buyurub əlaqə saxlaya bilərsiniz. Mən təşəkkür bildirmək istəyirəm Gülüstan Şadlıq Sarayına. Yeni Yasamalda, Dadaş Bünyatzadə küçəsində, yaxud olmamış olmazsan orada. Olmuşam. Çox gözəl Şadlıq Sarayıdır. Yeni təmirdən çıxıb. 350-400 nəfərlik zalı, bəmbəyaz salonu göz oxşuyur. Menyunun qiyməti də neçə olsa yaxşıdır? 50 manat deyil, 100 manat deyil, 40 manat deyil, 35 manat deyil. 33 manata. Patron günə baxan tumları da bizimlə bərabərdir. Ən dadlı tamlı tumlar patron tumlarıdır. Ölkənin bütün supermarketlərində satışda var. Alın, dadın. Və mən təşəkkür edəcəm Agromala, Özbəkistan məhsulları, qeymləri ilə yanaşı çərəzləri də hər kəsin zövqünü oxşuyur. Bütün pal-paltarların kilosu indirildi, oldu 10 manat. Bugün 12 konteyner yeni mal gəldi. Təsəvvür edin, Sumqayta, 41 aya. Buyurun, gəlin. Çərəzlər, 50% indirimlə. Ləbləblər, ürəyiniz nə istəyirsə. Və təşəkkürlər Çin Təbabəti Klinikasına. Bütün müalicələr Çin Təbabəti üsulunda aparılır. Lotus ailəvi restoranda bizimlə bərabərdir. Teras restorandı, Sumqayıt. Mərkəzi Plaza, 9-cu mərtəbə. Yaqut, gözəl insan, işlərin necə gedir? Yaxşılıqdır, şükür Allaha. İşlərdir də. Toylar zəifçilikdir bu ay, hamıda. Hamıda elədir. Tək məndə elə deyil. Toylar zəifçilik onda nə edirsən? Kişi qazanır, sən yersən. Heç nə, evdə otururam, uşaqla məşğul olam, nə edəcəm? Kişin qazanır, gətirir? Əlbəttə ki, qazanmayan kişi olar. Qulansın mənə, sən mənim canım, onun qazandığı pulda çox bərəkət var sənin.
Mən sizə qeyd edim ki, valla hər zaman biz deyirdik ki, biz. Ancaq pandemiyanı indiki ayları nəzərə alsaq, təbii ki, kişinin qazancı. Ümumiyyətlə, qazancı bərəkətli olur. Mənzura məsələn keçən dəfə deyir ki, istəyirsən ayda 10.000 manat pul qazansın hansısa bir xanım. O kişi deyir, gətirir sənə 50 manat verir. Elə bil deyir, onda bir bərəkəti var. Düz deyir. Düz deyir. Mənə hansı söhbətdir o? Niyə elədi? Niyə qadının əlinin qazancında bərəkət daha yoxdur? Elə oradan gəlir, ay, buradan da xərcləyir. Amma kişinin pulun elə bir qadın da qənaətlə xərcləyir. Çünki haqq hesab sorur. Nə eləmsən, hara vermisən, hara xərcləmisən, deyir hiç yoldaşın. Yox, yox, mən elə söhbət eləmirdim. Doğru. Elə söhbətlər getmir bizdə. Deyir, xərcləmisən, əcəb eləmisən. Əlbəttə ki. Sən kişinin əməli başda. Halamdır ona. Biləsvarlıq da yoldaşın, hə, Yaqud? Öz qohumundur deyəsən. Bəli. Nə indi? Xalam oğlu. Niyə danışmaq istəmirsən? İstəmirəm də bu, ailə barəsində. Aaa, yaxşı da, bundan sonra da ailə barəsində istəmirəm danışmaq. Ərə gedəcəksən bundan sonra ailə barədə. Maşallah, gözəl ailəm var. Bilirsən, Samir necədir? Mən ifaçıyam da, yəni mənim ifalarımla, özüm daha maraqlı olmalıyam da. Sevmirəm ailəni gündəmə gətirmək, işi qatırmaq. Yox, danışmalısın hamısı. Yox, danışmalısın. Yaqud 4 dənə uşaq anasıdır. Ay, səhv məlumatdır. Görsən, məlumatın səhvdir. Böyük qızının adı Şəlalədir. Balaca oğlunun adı Bünyamindir. Can. Özün necəsən? Özüm yaxşı. Mənim hanım, çay içirsiniz, kofi içirsiniz? Heç nə içmirsiniz? Təşəkkür edirəm. Çay? Heyvan mürəbbəsi ilə səhər-səhər içən. Nə deyirəm? Yaqub, sən nə içirsən? Mən heyva ilə. Heyva ilə birinci pıldatmışsan. Başlangıçda içmişəm, indi ikincisini də içəcəm. Heyvan da şəfa bişirir də, deyir qapımızda heyva var. Çox qəşəng bişirib, əllərinə sağlıq. Onun bişirməyindən yoxdur ki. O bişirməyin ustasıdır. Valla elə insanı da bişirir. Şirin dili var ki, onu ilanın yuvasından çıxardar. Nə bişirib hamısından mənim payımı gətirib, sağ olsun onu. Elə yaxşı qızdır. Bilirəm. Nə bişirib mənim payımı gətirib hamısından. Allah var eləsin. Məhrur xanım, pul gəlir sizə. İki dənə yerdən. Buyur. Ver görüm. Çox sağ ol. Gözləyirsiniz də oradan ama. Təxmini bilirdi, sərdansa gəlir. Bax, nə gəlsə yarı bölür, ya mənim xanım. Hardan gəlir bilmirəm, yəqin həyat yoldaşınız bugün sizə pul kisəsi verəcək. Bunu da mənə bir tamaşa çalıb. Çox qəşəngdir, göz muncuğu valla, çox qəşəng. Göz muncuğudur bu. Aha, deyə bax hələ, göz muncuğu bax. Qəşəng. Samir, məncə o kofi stəkanındır, sən çox... Yox, kofi deyirəm, bunu bura qoysan, öyrəndə. Bunun qırağına da bir dənə məsəl üçün deyirəm də. Ortada gətirdin, ona görə mənə maraqlıdır. Bir dənə belə qədər kek qoysan. Getdi bu. Məsələn, bunu sənə çay evində versələr. Keksiz indi bunu gətirirlər, bir manata verərlər. Bunu yanına qoysan, deyirlər bir... Onluğu verməli sənə. Olar ki, onların da rusiyonla çıxır da. Hə, doğrudan, onların da rusiyonla çıxır. Hörmətli tamaşaçılarımız, hörmətli tamaşaçılarımız. Nə axtarsın? Heyvan mürəbbəsi ilə bir çay vıraq, bir çay içək. Ondan sonra baxarıq məsələyə. Bu havanın ki düzdür, heyvan mürəbbəsi ilə yanaşı xəngəl də lazımdır. Arıqlamaq lazımdır, Samir. Arıqlamaqla özümdə arıqlaya bilmirəm. Getdim Peterdə kökəldim.
Dostum nə tərmən qulluq elədisə? Elədi. Ora nəsə yeməklərindəndir, nədir? Mən də gedib gələndə çox kökəlir. Dayanmır adamın ağzı. Çünki uşaqlıq... İştaha adamda açıq olur. Uşaqlıqda yediyimiz qidaların dadı qalıb orada. O kalbasılar, saçıqalar, simetanlar, yağlar. Hamısının dadına baxmaq istəyirsən. Hamısının da dadına baxanda bir də görürsən ki, özün yaman günə qalmışsan. həqiqətən hamısının dadına baxanda, dada baxmaq çox çətin bir məsələdir. Amma hürmət tamaşaçılarımız, nə yeyirsinizsə yeyin. Məhnurə xanım, çörək yemək olmaz da, hə? Hədə çörək çalışmaq lazımdır, məhdudlaşdırmaq. Əgər çəki artımına meyillik varsa, yəni ümumiyyətlə, bəli, hə, çəki artımına meyillik varsa, əlbəttə ki, indi uşaqlar yox, hər yaşın öz, necə deyim, problemləri var. Yəni, əgər meyillik varsa ki, bu ax çörəkdən, yəni, ümumiyyətlə, un məmulatlarından artıq istifadə eləyəndə o çəki artımına səbəb olacaq, əlavə xəstəliklərə səbəb olacaq, əlbəttə ki, uzaqlaşdırmaq lazımdır çörəyi. Uzaqlaşdırmaq, bəli. Bəs deyilər, çörəyi yeməyəndə adamın saçı tökülür, nə bilim, nə olur? Karotin B qrup vitaminlər, deməli, zəngindir. Deməli, ona görə daha çox kəpəhli çörəkdən belə çox deyək də istifadə etmək daha məsləhətdir. Həm həzm sistemi üçün, həm ümumiyyətlə... Həm kəpəhsiz, həm də duruşsuz. Yox, kəpəhli. Hə, kəpəhli, bəli, həm də duruşsuz olanda lap yaxşı olur. Bəli, bəli, yadınıza gəlirdə qabaqlar... Belə, nə deyirdilər onun balata adına? Balata deyirdilər. Balata. Balaca xəmirdən qopardırlar, düzərdirlər, onu qızqırdırlar, onunla çörək pişirirlər. O həm xarab olmur, həm də xeyirlidir. Xeyirlidir. Yəni, məsələn, duruş çörək şişirdən ki, adam da şişirdir. Yəni... Sabir, hal-hazır və reklamların vaxtıdır. Tamam, reklamların... Mənim bir dostum var, Ramiz Sabirabadda. Ət Ramiz, ət işinə baxır. Yaxud bir dənə yumurta ilə, bir dənə yumurta ilə, bir dənə təndir çörəyi yiyir. Ay Allah! Necə yiyir onu? O, necə yiyir? Yəqin Samir, üzürsəm, iyiliyib yiyir. Yəqin, yumurtanı iyiliyib, sonra çörəkdən qapardır. Bizə kənd yumurtası eşitmişəm, yiyir. Deməli, reklamlardır. Reklamlardan sonra Yaqut xanım bizə oxuyacaq qızıl gülümün rəngi niyə saraldı? Hər dəfə gələndə, hər dəfə gələndə sən arzu da istəyirlərmi nəzərə alıram.
tamaşaçılarımız, sponsorlarımız haqqında sizə məlumat vermək istəyirəm. Milan VIP Hospitalda hazırda həkimlərin qəbuluna 40-50% endirimlər var. Tibbi müayinələrdən keçmək istəyən pasientlər üçün də 30-40% endirimlərimiz nəzərdə tutulub. Bakı şəhəri Əhməd Rəcəbli 1/21-də yerləşir Milan VIP Hospitalı. Patron günə baxan tumlarda bizimlə bərabərdir. Ən dadlı, ən ləzzətli tumlar patron günə baxan tumlardakı ölkənin bütün supermarketlərində var. Çin Təbabəti Klinikası da bizimlə bərabərdir. Hörmətli tamaşaçılarımız, təbii üsullarla müalicəyə üstünlük verirsinizsə, Çin Təbabəti Klinikasından yararlanın. Yəqin ki, xəbəriniz yoxdur. Amma xəbəriniz olsun, hörmətli Sumqayıtlılar, Sumqayı şəhərində Mərkəzi Plazanın 9-cu mərtəbəsində Lotus ailəvi restoranı fəaliyyət göstərir. Qiymətlərə gəlincə qiymətlər çox münasibdir. Dostlarla, tanışlarla, ailə üzvlərinizlə siz Lotus ailəvi restoranında gözəl gün yaşaya bilərsiniz. Verilişimizin sponsoru Gülüstan Şadlıq Sarayıdır. Bakı şəhərində Yeni Yasamalda Dadaş Bünyadzadə küçəsində yerləşən Gülüstan Şadlıq Sarayı yenicə təmirdən çıxıb. 300-350 nəfərlik böyük, 120-150 nəfərlik kiçik zalı ilə xidmətinizdədir. Buyurun, gəlin, övladlarınızın, ümumiyyətlə ailə məclislərinizin yadda qalan və gözəl keçməsini arzulayırsınızsa, məhz Gülüstan Şadlıq Sarayında həyata keçirdin. Aqromala təşəkkürümü bildirmək istəyirəm. Özbəyistan malları 1 kilosu 10 manat. Ünvanlarımız Sumqayıt 41A, Bakı şəhərində 3-cü mikrorayon dairəsi, Masazır Qurtuluş 93-də yolunuzu gözləyirik. Satılan bütün pal-paltarlar çəkilə satılır və hörmətli tamaşaçılarımız uşaq geyimləri, böyük geyimləri, dəsmallar, pastellər, yataq örtükləri hər birisi cəmi cümlətanı kilosu 10 manata. Təşəkkürlər sponsorlarımıza. Davam edirik, hörmətli tamaşaçılarımız. Yaqıt, təşəkkür edirəm sənə. Siz sağ olun. Qızıl gülümün rənginiyə saraldı. Hörmətli tamaşaçılarımız, Milana Hospitalda həkimlərin qəbulu pulsuzdur. Telefon nömrəsini Emil zəhmət olmasa təqdim elə. Birbaşa zəng vurmaq üçün də Məhnurə xanıma hansısa suallarınız varsa buyurub 018-648-0847-yə yığa bilərsiniz canlı efirimizə qoşulmaq üçün. Məhnurə xanım, bu günləri mən baş ağrılarından istəyirəm başlayaq. Çünki çox artıb bugün baş ağrılarım. O günləri bilmirəm hansı həkim idi efirimizdə. Deyir, boynumun arxasından vurur, gicgahıma başımda belə bir küt ağrı olur. Boynun arxa tərəfindən. Halsız oluram, ümumiyyətcə, eləsi var ki, vurur sağ qoluna, sağ tərəfdən qoluna vurur, ayağına vurur. Bax, nədir bu məsələlər kökündə dayanan? Elə bu, bundan danışaq. Baş ağrıları bizim daha çox rastlaşdığımız şikayətlərdən biridir, nevroloq kimi. Yəni, ümumiyyətlə, baş ağrısının çox növləri var. Baş ağrısına müraciət edəndə, haradasa Ümumdünya Səhiyyə Təşkilatı 220-dən artıq hətta onun növünü təyin edibdir. Yəni, baş ağrılarından müraciət edən pasientlərdə biz ilk dəfə xəstəni qəbul edəndə, burada düzü deyir, başımın ağrıyır, baş ağrısının şikayətlə daxil olub. Lakin bizdə əsas məqsəd odur ki, birinci təyin edək, burada baş ağrısı birincili baş ağrıdır, yoxsa hansısa orqanın xəstəliyi nəticəsində yaranan ikinci baş ağrısı. Yəni, ikinci, belə də ola bilir. İkincili baş ağrısıdır. Bəli, sırf deməli, birincili baş ağrısına bu migren baş ağrıları da aid edilir, gərginlik tipli baş ağrıları aid edilir, klaster baş ağrıları aid edilir. Yəni, bunlar birincili baş ağrılardır. Yəni, ümumiyyətlə, beyin toxuması özündə sinir ağrı reseptorları olmadığına görə beyin əhatə edən damarlarda, sinirlərdə, deməli, kəllə sümüyündə, əzələ əhatə edən əzələ toxumasında, hər hansı bir gərginlik nəticəsində, hansısa bir deməli, səbəbdən onların qıcıqlanması nəticəsində yaranan baş ağrılarıdır, birincili baş ağrıları. Yəni, baş ağrıları, birincili baş ağrıları qeyd elədi ki, migren baş ağrılarıdır. Migren tipli baş ağrılar, belə deyə çox da belə bir, çox insanda uzun müddət baş ağrılarının əziyyət çəkəndə qeyd
qeyd edirlər ki, bəli, doktor, mənim migrenim var. Hər baş ağrısına da migren baş ağrısı demək olmaz. Migren baş ağrısı bir tərəfli baş ağrısıdır, şiddətli baş ağrısıdır. Deməli, 3 gün, 3-4 gün deməli, çəkən baş ağrısıdır. Ümumiyyətlə, intensivliyinə görə, ağrının intensivliyinə görə orta ağırlıqda və şiddətli baş ağrısıdır. Yəni, biz sual verəndəki xəstəyə ki, tutaq ki, doktor, xanım, məsələn, yaxud da bəylərdə, daha doğrusu xanımlarda migren baş ağrıları daha çox rast gəlinir. Sual verəndə ki, məsələn, siz o baş ağrısında nə edirsiniz? Elə bütün günü yatırsınız, yoxsa, yox, bəs məcburam uşağı məktəbə yola salıram, gedirəm. Ümumiyyətlə, baş ağrı, migren baş ağrısı olanda insan o qədər şiddətli baş ağrısıdır ki, bu imkan vermir ki, xəstə hansısa bir işlə məşğul olsun. Başını qucaqlayıb uzanmalıdır belə xəstə. Samir, studiyamızda telefon zəngi var. Tamam, telefon zəngimiz var. Danışaq izləyicimizin sualı var 100%. Alo. Salam əleyküm, sabahınız xeyir. Sabahınız xeyir. Kimlə danışırıq? Hardan zəng vurmusunuz? Sərəf xanım, sizi narahat edəyəm. Qırdalan şəhərindən. Bir sualım var. Yoldaşım çox ağrıyır. Yəni, oynaq ağrıları, nə bilim. Kızın neçə yaşı var, xanım? Artıq 3 ili macəridir. Heç bir xeyri olmuyor. Yoldaşımızın neçə yaşı var, xanım? Mən gedib həkimdən danışacağım, Ali xanım. Dedim, mümkündür, bir köməkli eləyəsiniz də mən apara bilir. Tamam, yaxşı. Yoldaşım var, neçə yaşı var yoldaşınıza? Xanım, telefonu normal qoşun da, hürmətli əməkdaşlarımız. Səs gəlir axı bura. Televizorun səsini alıb adam. Nə oldu, hamı deyini problem oldu. Alo. Alo. Eşitirəm sizi, mən eşitirəm sizi. Hə, yoldaşınızın neçə yaşı var? 67 yaşı var, amma çox əziyyət çəkir. 3 ildir inansı atalmadım, yer qalmayıb. Ona heç bir əziyyət vermir. Şikayəti nə idi? Qəbulan da getmişsən. Sadəcə bez maddi baxımdan... Tamam xanım, narahat olmayın, köməkli iləcəyik. Şikayətiniz nədir, yoldaşınızda nə problem var? Yata bilmir, ağla imkan vermir yatmağa, əli əsir. Sonra baxıram ki, əsəbi olub, hər şey rəqsir verir. Səsəbi ki, həyətə su bir 10 dəqiqə gəzə bilmir bu adam. Çox əziyyət çəkir, sanırım, mənim xarik verir, ümkünlə yaxşı, təşəkkürlər. Çox sağ olun. İnşallah Milano hospitala gəlin. Mən bənövşə xanıma deyəcəm. Zaten həkimlərimizin qəbulu pulsuzdur. Hal-hazırda fürsətdən yararlanıb. Tibbi aparatlarla müayinədən keçmək üçün də haradasa bir 40% indirimlər sizi gözləyir. Yararlanın bu şeylərdən. Adam həkimlərin qəbulunu pulsuz eləyib. Aparatlarla müayinəni də yarıya indirib. Da nə istəyirsiniz? Amma yenə də nə kömək lazımdır deyərik. Hə, Məhru xan, bu ağrılar, deməli, bu baş ağrıları, deməli, qola vurur, ondan sonra boynumuzun kökünə vurur. Deyirsiniz, bunlar fərqli-fərqlidir. Bunlar vertebragem, deməli, ikincili baş ağrılarıdır. O yayılan ağrılar, hansı ki, boyundan başlayır, başa yayılır. Yəni, alın nahiyəsinə yayılır, gicgah nahiyəsinə yayılır. Bunları biz vertebragem ağrılar deyirik. Nədir? Başın, deməli, onurğanın boyun hissəsində hər hansı bir, deməli, degenerativ dəyişikliklə əlaqədar olaraq fəqərələrdə yaranan protruziyalardır, yox da əzələ gərginliyindən ola bilər. Məsələn, daimi eyni pozada işləyən insan anlarda, tutalım kompüter arxasında əyləşənlərdə, yaxud da boyaçılarda, rəngsazlarda, yaxud hər hansı bir deməli, eyni ustalarda, peşələrdə, peşə yəni, əlaqədar olaraq bəli işləyən insanlarda, yaxud da yataq düzgün olmayanda, deməli düzgün pozada yatmayanda elə əzələ gərginliyi ilə əlaqədar olaraq yaranan baş ağrılardır. Əlbəttə ki, bunların hər birinin özünün deməli, ümumiyyətlə baş ağrısından müraciət eləyəndə pasientlər, biz onları ana anamnez topladıqda hansı növ damar mənşəlidir, vertebragem mənşəlidir, yaxud da lor orqanlarının patologiyası ola bilər ki, məsələn, sinusiti var, bir qaymariti var, ondan əlaqədar olanın yəni, yaranan baş ağrılarıdır, yaxud da göz daxili təzyiqi var, göz orqanlarının bir, hər hansı bir problem var, ondan əlaqədar yaranan baş ağrılarıdır. Yəni, baş ağrısının tək deməli, tərəfli baxmaq olmaz, bu bütün yəni, sistemlərin müayinə olmalıdır. Bəs mənim xanım, yaxşı, hörmətli tamaşaçılarımız, birbaşa zəng vurmaq üçün 018-648-0847 aktivdir. Yəni, baş ağrısı ilə yanaşı da, yaxud bu günləri insanlarda qulaqlarında səsküy yaranıbdır. Biz hər dəfə bu mövzuya toxunuruq.
Ve el tamaşaçılarımız, programımızda da ben hemşire size söylüyorum. Bu hanımlarda da, beylerde de, kimlerin ki kulağında ses var, küy var, kimlerde ki doğrudan da bu narahatçılık varsa, siz bilin ki bunun müalicəsi Milano Hospital'da 100% var. Sadece olarak, məsəl üçün, adam var ki, deyir, mende bir aydır yaranıb kulağımda ses küy, yəni kulağımda küy yaranıb, xışıltı yaranıb, hansısa bir narahat edir, sanki bir, elə bir ki, ses turpağının içindən çıxır, belə bir ses gəlir kulaqdan. Adam var onda bir aydır yaranıb, adam var 3 ildir yaranıb. Gedirlər həkimə, deyirlər ki, 3 il ağırlaşmış formada, mənə elə bir həftənin içində sağalt, mən gedib, bu 3 ildir sən bu problemlə yaşayırsan. Bu illərlə yaranan məsələ. Bu illərlə yaranan məsələyə də bir aylar lazımdır ki, bunu ortadan qaldırsınlar. Amma yox, əgər təzə yaranıbsa, həmən üstünə düşün, həmən həkimə müraciət edin. Hemen aparatlarla müalicə götürün ve tez bir zamanda da bu problemden azad olun. Adeten beyin qan dövranının pozulması nəticəsində yaranır, səhv edə bilərəm, sən mənə yoxam, yoxsa? Belə deyək də, yəni daxili qulaqda ilbiz var, onun deməli bu səsküy daha çox orada hər hansı bir patologiyanın əlaqədar olaraq yaranır. Ümumiyyətlə, qulaqda səsin yaranması həm lor orqanlarından əlaqədar ola bilər, məsələn, orada qulaqda hər hansı bir iltihabı proses yaranar daxili qulaqda, o düzgün müalicə olunmaz iltihabı prosesdən sonra yaranan səsküyular, yaxud da ki, deməli, qulaqda deməli, maye var, endolinfa mayesi daxili qulaqda, o mayenin təzyiqinin artması nəticəsində yaranan deməli, səsküydür ki, yəni bununla əlaqədar baş gicəllənmələr daha çox verir yanaşı olaraq, deməli, baş gicəllənmədən əziyyət çəkir belə insanlar. Yəni bütün bunlarını o eşitmənin itirilməsinə qədər gətirib çıxardır həmin qulaqda, həmin nahiyədə. Yəni biz nevroloqlara müraciət edəndə olunan xəstələrdə daha çox qan devranının deməli vertebragen mənşəli tutaq ki boyun damarlarında yaranan həm diskogen proseslərdə, yəni həm protruziyalar, yırtıqlar nəticəsində deməli təzyiq olunur boyun damarlarına, vertebral arteriyalar gedir və beynin qan təchizatında iştirak edir bu arteriyalar. Həmin hansı ki biz ilbizi qidalandıran arteriyalardır. Həmin nahiyələrdə işemiya yarananda yaxud yüksək təzyiq fonunda arterial təzyiqin yüksəlməsi fonunda görürsünüz ki, beyində bir gliatik ocaq, daha doğrusu işemik ocaq yaranır. Yəni bu bir neçə gün sonrası başlayır qulaqda səsküy yaranmağa. Və bu illərlə davam edir. Əlbəttə ki, yeni üstünə siz qeyd edirsiniz. Yeni o baş veribsə, yeni yaranıbsa proses, biz onun həm müdaxilə etdikdə müəyyən aparatlar vasitəsilə deməli, aradan qaldıra bilirik. Əgər uzun illərin bir problemdirsə, əlbəttə ki, bu hətta eşitmənin zəifləməsinə qədər gətirib çıxarır. Bəli, yanaşı əlamətlər meydana çıxır, ətraflarda zəiflik əmələ gəlir, nitqin pozulması əmələ gəlir yanaşı. Demək, bu problemləri əlbəttə ki, vaxtında üzərinə düşdükdə qarşısını almaq olur, dərinləşməmiş. Kimin qulağında səsküy varsa, deməli, hörmətli tamaşaçılarımız, biz proqramımıza bugünləri Məhnura xanımı elə belə dəvət eləməmişik. Məhz bu narahatçılıqlarla bağlı dəvət eləmişik ki, gəlib bu narahatçılığı aradan qaldırsın. Nə suallarınız varsa 018-648-0847-yə yığa bilərsiniz və yaxud digər nömrələrimiz var. Hospitalla əlaqə saxlamaq istəyənlər birbaşa əlaqə saxlaya bilərlər. İzləyicimiz də var xəttdə. Alo! Hər vaxtınız xeyir olsun, Samir bəy. Hər vaxtınız xeyir olsun. Kimdən danışırıq? Və həkimə sualım bundan ibarətdir ki, Samir bəy, mənim atamın 70 yaşı var, özü şəkər xəstəsidir. Elə bir sağ əlində əsmə titrəmə, həkim deyir ki, insult keçirirsiniz, beyin insultu. Və MRT-nin cavabında yazılıbdır ki, baş beyin atrofiyası və ocaqları, sistematik ocaqlar aşkar olundu 6 mm dərinliyində, yəni elə bir ölçüsündə.
o nə ilə bağlı ola bilər və əlində titrəmə, bir də deyir beyində quruma, o atrofiya beyində quruma sözüdür. Həkim baxır onun cavabına, deyir beyində quruma gedir. O nə ilə bağlı ola bilər, yaddaşı zəifləyir, huşunu birdən tamamen itirir, nəyi hara qoyduğunu tapır, tanımır. Yəni tanımır da, belə bir şey də var. Təzik də qəflətən qalxır, nə qədər heç nə yeməsə, içməsə belə təzik 180-200-ə qədər qalxır. Siz haradan zəng vurmuşsunuz xanım? Ağdam rayonundan. Ağdam rayonundan. Təşəkkür edirik. Məruh xanım, əlavə suallarınız yoxdur. Xeyr, əlavə sualım yoxdur. Tamam. Burada təşəkkür edirik. Çox sağ olun. Təşəkkür edirik sualınıza görə. Deməli 70 yaşı var dedi atasının, xanımın. Burada vaskulyar demensiya, yəni damar mənşəli deməli həm ağıl zəifliyi, həmçinin də vaskulyar parkinsonizm sindrom şəklində. Yəni iki sindrom var burada. Yəni burada həm parkinson əlamətləri başlayıb beyində gedən xroniki işemik proseslər nəticəsində. Yəni təzyiqi var deməli xəst pasientimizin həm təzyiqi var, həm şəkəri var. Əlbəttə ki, təzyiqi normallaşdırmasalar, ya düzgün deməli dərman istifadə eləmir, yaxud da ki, başqa səbəbləri var ona görə. Yəni, müraciət eləsə bizim klinikamızda dəqiq diaqnoz qoyulub ki, hansı səbəbdən təzyiq qalxır. Yəni, bu səbəbi araşdırdıqdan sonra təzyiq, şəkər normallaşdırılmalıdır ilk öncədən ki, bu artıq beynə heç olmasa biz... Məsələn, beyində niyə quruma gedir? Beyində, bu səbəblərdən qan devranı təchizatının pozulması nəticəsində həm qidalanmır və beynin kiçik damarlarında gedir, orada MRT-də yazılır mikroangiopatik ocaqlar çoxlu sayda. Bu ocaqların sayı artdıqca, yəni burada beyin toxumasının çox hissəsi, demək sinir hüceyrələri məhv olduqca artıq burada atrofiya kimi yazırlar, onu qeyd eləyirlər. Yəni trofika pozulur, beynin qidalanması pozulduqca. Yəni, bu hüceyrələri biz geri qaytara bilmirik. Hansı faiz hüceyrələr sağlamdırsa, biz o hüceyrələr üzərində işləyirik, onların fəaliyyətini artırırıq ki, burada da eyni proses davam eləməsin ki, bu demensiyanın deməli, artıq bu tanımamaq kimi, yəni artıq öz ətrafdakıları tanımır, artıq ağırlaşma, bunun deməli 3 dərəcəsi var. Yəni, bu belə başa düşdüm ki, artıq başlayıb, deməli, pasientimizdə artıq başlayıbdır burada. Deməli demensiya əlamətləri, yəni unutqanlıq, yəni demək əsəbləşmək, bu əlbəttə ki bu fonda təzyiq də yüksəlir, şəkər də yüksəlir. Belə deməli bir ətrafda titrəməsi var. Bu deməli vaskulyar parkinsonizmin əlamətidir. Bunları bunları ümumiyyətlə bu xəstəni normal əvvəlki vəziyyətinə qaytarmaq üçün nə qədər zaman istəyir sizdən? Tamaşaçımız var xəttdə, baxaq hardan zəng vurub, kimdən danışırıq. Alo. Salam, mənim kim? Əleyküm salam, hardan zəng vurmuşsunuz? Mən Quba rayonu kəndindən, qurban sizə. Quba rayonu hansı kəndindən? Küşlər kəndindən. Küşlər kəndindən. Hə, hə. Nə idi probleminiz? Problemim, ona həkimin yanına bir dəfə mən getmişdim. Allah sizinlə can sağlığı istərəm, ona da, sizə də. Nədir probleminizin adı nədir? Birinci qrup əlinəm ki, bilmirəm nəyimizə bu oynaqlarımda, bel fəqərələrində. Hə, o bel fəqərələrinizdə, oynaqlarınızda ağrılar var? Bəli. Bel fəqərələrinizdə, oynaqlarınızda ağrılar var? Hə, tamam. Bir də ki, bu başımın belə oynaq. Şey yerində var, ağrılar. Nə yerində? Başınızın arasında da ağrı? Yəqin boyun nahiyəsində. Boyun nahiyəsində. Yəndə qurban sizə belət də bir aydan çoxdur mu bu ağrılar məndə var? Tamam, təşəkkür edirik. Çox elə oxşar suallardır hamısı. Demək olar ki, bu sualı bayaqları biz Məhnurə xanıma ünvanladıq. Müayinə olmalı, ümumiyyətlə, onurğa problemləri olanda, məsələn, onurğada indi xanım deyil, birinci qrup əlilər, mən bilmirəm hansı xəstəliklə üzrə ona əlillik verilibdir, oynaq problemləri var, yoxsa yəni nə problemidir ki, ondan əlaqədar əlillik alır. Yəni, burada, məsələn, ömür boyu reabilitasiya keçməlidir xanım. Yəni, bizdəki reabilitasiyalarda özünüz bilirsiniz, çox yüksək
səviyyədə reabilitasiyalarda müraciət eləsə, əlbəttə ki, endirimlər var, hal-hazırda da davam eləyir. Reabilitasiyalar bir sizə nə də hörmətə danışıqlarınızda orada xüsusi hərəkətlərdir, məsəl üçün əli, əgər əldə bir problem yaranıbsa, ayaq işləmir, əl işləmir, bəli. Ayaq işləmirsə, əl işləmirsə və yaxud boyunda hansısa məsəl üçün problemlər varsa, onlar hamısı iynə dava dərmansız, orada iynə dava dərman məsələsi yoxdur. Əgər olarsa, ehtimalən çox az miqdarda, az dozda, yəni həkimlərimiz təyin edirlər, amma daha çox aparatlarla müalicə edirlər. Çünki Milano Hospital elə aparatlarına görə digər hospitallardan fərqlənir və tanınır. Telefon nömrəmizi görürsünüz. Zəng vurmaq istəyənlər aşağıdakı nömrələrdən əlaqə saxlaya bilərlər. Bir izləyicimiz də telefon xəttindədir. Alo. Alo. Tamam, indi əməkdaşlarımız tam izləyicimizi qoşacaqlar efirə. Görək biz kimlə danışırıq. Deməli, Mənurə xanım, onurğada, ondan sonra ayaqlarda ağrılar varsa, o mütləq mənada başa vura bilir, hə? Xeyr, onurğanın, məsələn, əgər boyun nahiyəsində ağrılar varsa, bu qollara vurur. Orada, qollara vurur. Bəli, sinirin deməli, yerləşməsinə görə, sinirlərin deməli, innervasiyasına görə qollara vurur. Qolları, deməli, boyun nahiyəsindən gələn sinirlər innervasiya edir qolları. Biz qoldakı əzələlərdir. Yəni, bunların çox sayda sinirlərdir. Yəni, döş qəfəsi nahiyəsində, döş fəqərələrin nahiyəsində olan ağrılar verə bilir qabırqarası nahiyələr. O hissələrə innervasiya eləyir. Bel oma nahiyəsində olan ağrılar vurur ayaqlara. Yəni, ayaqlarda ağrılar əmələ gəlir, ayağını çəkə bilmir, pəncəsini, deməli, ayaq barmaqlarına, yəni belə burada hər hansı bir problem yaranırsa, bel olma fəqərələrində tutalım, yırtıq var, bu yırtıq sıxır siniri, deməli, hər hansı bir siniri səviyyəsindən asırı olaraq, deməli, 5 bel olma fəqərəsi, bel fəqərəsi, 5 olma fəqərəsi, yəni onların arasında disklər yerləşir, disklər əgər hər hansı yırtıqlı, yaxud da protruziyadır, ölçüsündən asılı olaraq sıxırsa sinirləri burada ayaq ətrafla ayaqlara ağrılar verir, yəni, keyləşmələr verir. Studiyamızda telefon zəngi var. Telefon zəngi olsun, sonra təbriklərimiz var, onları elan eləyəcəm, Yaqut xanımdan ifa ilə davam eləyəcəyik. Bu tamaşaçını da qəbul eləyək. Alo. Alo, indi qoşacaqlar izləyicimizi efirə. Bircə saniyə, mənim təbriklərim var, onları edim. Sonra Yaqutdan ifanı təqdim edək, imin. Hə, deməli, bu günləri doğum gününü qeyd eləyən bir axsaqqalımız var. Füzuli rayonunun Alxanlı kəndindən hal-hazırda bizi izləyirlər. İmran kişinin doğum günüdür. Təbrik edirik, İmran kişinin 82 yaşı tamam olur. Maşallah, Allah ömür versin. 82 yaşı tamam olur İmran kişinin. Deməli, bu münasibətlə onun övladları, nəvələri, xüsusilə də gəlini Nəcibə təbrik edir. Biz də təbrik edirik. Onu ən çox istəyən gəlini Nəcibə başda olmaqla bütün övladları, gəlinləri, hamısı bu təbriklərə qoşulurlar. İmran kişi, Allahın verdiyi ömrü sağlam, gözəl yaşa. Bu arada Füzulinin Alxanlı kəndi, sən bacın Şəlalə də Füzulinin Alxanlı kəndindən ailə qrupda. Düzdür. Ora gəlinədir. Şəlalənin yoldaşı da bilirəm ki, oranın. Şəlalə Nəriman bizim televiziyamızın aparıcısıdır. İrandan, Zəncandan salamlar var. Yaqut xanıma da, doktora da salamlar. Çox sağ olsunlar, biz də salamlayırıq. Hə, qəssab Ramiz də salamlayır. Yumurta ilə çörək yiyər. Hə, yumurta ilə çörək yiyər. Salamlayır hər birinizi. Baxır, ancaq Dünya TV-yə baxır. Bax, tutuzdurdu ya, yumurta ilə bir təndir çörəyi. Bugünkü günün trendi oldu. Yəni, yumurtanı iyiləyə bir dənə çörəyi. Ramiz, salamlayıq sənə, mənim əziz qardaşım. O, Dünya TV-nin demək olar ki, bir nömrəli aparıcılarından, belə tamaşaçılarındandır. Əlində laz olsa aparıcılıq edir. Bu arada da hürmətli tamaşaçılarımız yaxın günlərdə bizim televiziyamızın kəndimiz layihəsi Sabirabadda olacaq. Bir buraxılışımızı da Sabirabad rayonundan çəkəcəyik, təqdim eləyəcəyik. İnşallah. Yaqut, gəl, oxu. Oxa.
Görüşüne gelmişim, seni gözü benimşem. Gözü nemli dayanma, bele gemli dayanma. Sesinle dindi dünya, sevin senin de dünya. Sevenlerin de dünya, bele gemli dayanma. Görüşüne gelmişem, seni gözü ben ölmüşem. Gözüne mi dayanma? Şefiqə Axundovanın. Bu musiqini o qədər gözəl içdən ifa etmişəm ki, Samir. Aha. Yəni, ürəkdən ifa etmişəm də. Ümumiyyətlə, lirik musiqilərə ürəyimi qoyuram. Amma xasiyyətlə... İki alyansı da qəşəng oxumuşsan. Hə, oxumuşam. Onu çox bəyənirəm. Onu yenə istəyirsən, ay Allah. Emin hazırlayarsan da, olsa bir mahnımızın yeri dəyişib.
Mehriban salam veren prodüserimizin ne güzelleşir bugünleri. Ha, çok güzel. Şirin görsenir ha. O hem zaten hemşe şiriniydi de o. Bugün de onun şirinleşme gelir mesela. Her gün bir işe gelir, ben bir yiyeceğim şey var, onu alıp getirir. Doğru da. O ne değil ha? O bir sirdi. Reklamlarda sen de verelim yersen. Doğru da. Onu diyebilmem. Getirmemişim diyor. Ağlayayım burada. Mehriban, ayağın altında ağrılar olur, yanmalar olur, göynemeler olur. Bak, bununla bağlı çox izleyicilerimiz sual verirler, soruşurlar ki, ayağımızın altı göynüyor, ayağımızın altı yanır. Neyle bağlıdır bu? Yani de deyirəm, anamnez toplamaq lazımdır. Burada polineuropatiya. Hətta ağrılar dizə qədər vurur. Polineuropatiyalardır bu, deməli ağrılar, keyləşmələr, hissiyat pozulmaları, yanmalar. Bu daxili orqanların patologiyasına tutmuş, tutaq ki, qaraciyərdə hər hansı bir problem olarsa, o verə bilər elə bir problemlər. Yaxud da ki, beldə radikulopatiya verə bilər elə bir problemlər. Bayaq qeyd elədiyimiz kimi disk problemləri nə yaranan elə problemlər verə bilər. Bundan başqa şəkərli diabetli xəstələrdə, vitamin çatmamazlığı olanlarda, yəni belə problemlər, dəmir çatmamazlığı, maqnezium çatmamazlığı olan insanlarda belə problemlər yarana bilər. Ümumiyyətlə belə bir problem də var çox insanlarda. Müəyyən yaşdan sonra deməli dopamin çatmamazlığı nəticəsində biz deyirik, daha doğrusu dopaminergik sistemlər var beyində, neuromediator sistemdir. Bunların da yaranan çatmamazlıq nəticəsində narahat ayaqlar sindromu deyilən bir əlamət var ki, bu belə insanlar gecələr başlayır daha çox bu yanmalar, keyləşmələr. Gecələr onu, belə insanları yuxudan məcbur edir ki, qalxsınlar, dursunlar, ayaqlarını soyuq bir yerə vursunlar, soyuq nəsə bir təmas eləsinlər ki, döşəməklə yaxud da nəsə soyuq dəsmalla isladırlar ayaqlarını ki, yəni bu ağrılar keçsin, hissiyat pozulması keçsin. Bu narahat ayaqlar sindromudur. Bunun da deməli etiologiyasında vitamin çatmamazlıqlarından tutmuş, ümumiyyətlə beyində hər hansı deməli dopaminergik sistemlərin zəifləməsinə, çatmamazlığından tutmuş müxtəlif problemlər nəticəsində yarana bilər. Bunların da hər birinin müalicəsi Milan Hospitalda aparatlar vasitəsilə mümkündür. Müraciət etsinlər. Deməli bundan başqa ayaqların altında olan ağrılar biz mahmız dediyimiz, daban mahmınızı dediyimiz bir deməli bir çıxıntılar olur ki, osteofitlər həmin dabanda əmələ gəlir, daban sümükləri arasında əmələ gəlir. Burada demə ağrılar, ayaq yerə basanda ağrılar verir. Yenə də qeyd edirəm, bu ağrılar müxtəlif səbəblərdən yaranır və bunları pasiyent müraciət etsə, biz həmin deməli şikayətləri dinlədikdə, anamnez topladıqda artıq müəyyən olur ki, biz onu hansı istiqamətdə yönləndirməliyik, hansı müayinələr keçirilməlidir, hansı analizlər. Belə deyək də, onun müalicəsi, bəli, bizdə aparatlar vasitəsilə elə insanlar var ki, daimi hansı bir dərman preparatı var, onu qəbul eləməlidir, yaxud da ki, aparatlarla müalicə olunmalıdır. Onun səbəbi tapıldıqdan sonra, araşdırıldıqdan sonra, yaxud daxili orqanlarla qeyd elədiyim kimi, qaraciyər xəstəliklərindən əlaqədar olaraq yarana bilər ayaqda keyləşmələr, yanmalar. Yəni, səbəb tapıldıqdan sonra artıq müalicəsi də bəli mümkündür. Mənim amçıdan izləyicilərimiz var, səhər-səhər. Bir də axşam yatanda ağzımız zəhər kimi olur. Nə ilə bağlı ola bilər? Bəli, o ağızda elə tamların olması, o daha çox həzm sistemi ilə bağlı olur. Öd xəstəlikləri ilə bağlı olur. Öd deyirlər, daşır ağzım, zəhər kəsir, belə olur. Yəni müraciət etsinlər klinikamızda müəyyən aparatlarla müayinə olunduqdan sonra terapevtimiz Vəfa xanım, bilirsiniz, bu sahələrlə məşğul olur. Bəli, müraciət etsinlər. Yəni deməli sağlamlıqlarını da əldə eləsinlər. Yəni, bu problemdən azad olsunlar. Əlbəttə ki, hər hansı bir orqanizmdə bir əlamət, bir şikayət əmələ gəlibsə, onun səbəbsiz deyil, hər hansı səbəbdən əmələ gəlir. O səbəbi tapıldıqdan sonra əlbəttə müalicəsi də aradan qaldırılması da rahat olur. Tamam, bir izləyicimiz sizə soruşur bizdən. Deməli, əllərimdə aram-sıram əsmələr olur.
Göz kapaklarımda da seyirmeler olur. Studiyamızda telefon zengi var. İnsültün elameti olabilir mi? Hatta izleyicimiz var. Alo. Alo. Her vaxtınız xeyir olsun. Sağ olun, çok sağ olun. Hardan zeng vurmuşsunuz? Qaxdan zeng vurmuş. Qax rayonundan. Neydi probleminiz, nədir? Narahatçılığınız nədir? Problemim mənim mahalleden geçmişler. Bir yerden şeker çıxırsa, ama mende o şekeri alamətleri yoxdur. Ama yeni şeker var da, yani ayağı altı yanmaqdır, ağız kurumaqdır, əsmədir. Yani öyle şeyler yoxdur mende. Az önce yoxlatmışam, mənim 193, ne bileyim 154 ile şeker çıxır. Şeker çıxır. Neçə yaşınız var xanım? 63 yaşım var. 60 neçə? 63. 64-dəsiniz. Mənim xanım, xəttə gözləsin, tamaşaçı sualınız var. Belə deyək də, burada olur ki, məsələn, şəkər, mən indi endokrinolog olmasam da belə qısa məlumat verə bilərəm. Yəni, bizdə Vəfa xanım məşğul olur belə pasientlərlə. Burada belədir ki, tək qanda şəkərlə düz deyil, nə, hər hansı dərman preparatı qəbul eləmək, nəsə şəkər var, yox, yaxud onu demək. Düzdür, bu dəqiqə hal-hazırda əlamətsiz keçir. Elə bir deyək, xanım deyir, məndə əlamətlər yoxdur, əlamətsiz keçir. Ola bilər, heç insan hiss eləmir. Çox zamanda bu dəqiqə çox insanlarda həmin yaşda şəkərin əmələ gəlməsi çox vaxtı virus infeksiyalarından sonra son dövrlərdə çox insanlarda deməli, mədaltı vəzinə təsir elədiyinə görə şəkərli diabet 2 tip əmələ gəlir. Yəni, burada da sırf demək olmaz ki, burada indi 190 olur. Yəni, gizli şəkər yoxlanılmalıdır, glikohemoqlobin deyilir, gizli şəkər yoxlanılmalıdır, insulin dirənci yoxlanılmalıdır, dəqiqləşdirilməlidir ki, bu dərman istifadə etməlidir yaxud da yox. Yəni, deyirəm, müraciət eləsə, dəqiq diaqnoz qoyular ki, burada şəkər var, yoxsa meyillik kimi qiymətləndirilsin. Tamam. Hörmətli tamaşaçılarımız 018-648-0847 bizim əlaqə telefonumuzdur. Demək, bir izləyicimizdə, Yakutada sualım var idi, bir izləyicimizdə bizi yığıb Füzuli rayonundan. Xəttə izləyicimiz var. Aha, deməli, xəttə izləyicimiz Füzuli rayonundan zəng vurub sual verir ki, ümumiyyətcə, məndə heç vaxt nə təzyiq olmayıb, nə şəkər olmayıb. Sadəcə olaraq, bir neçə gün bundan qabaq yuxudan durmuşam. Hiss eləmişəm ki, ayağımın birini çəkə bilmirəm. Ayağımın birini hiss eləmirəm, çəkə bilmirəm. Nəsə deyir, birazdan sonra da oturdum deyir çörək yeməyə, baxdım ki, ağzıma yeməyə qoyuram, ağzımdan tökülür. Və sonra deyir, başa düşdüm ki, bir tərəfim artıq işləmir. Amma heç vaxt nə təzyiq olmayıb, neçə yaşı var? Nə şəkər olmayıb, 56 yaşı. Oyda, çox olmayıb. Yəni, o tək təzyiqdən, şəkərdən olmur. İnsultun risk faktorlarında burada qanın reoloji xüsusiyyətlərinin dəyişməsi, qanda qatlaşma, siqaret çəkənlərdə, spirtli içkidən istifadə eləyənlərdə, ürək xəstəlikləri olanlarda, ola bilər ki, həmin yaşlarda kişilərdə deməli, ürək patologiyalar, daha çox bir, məsələn, stendi var ürəyində, yaxud da ki, ürəyində işemiya var, onunla bağlı, yaxud da ki, aritmiyası var, hər hansı bir prosesdən tək təzyiqdən şəkərdən olmur, belə demək istəyirəm ki, insult başqa səbəblərdən də olur. Yəni, nə kömək eləmək olar bu insana? Müraciət, əlbəttə ki, müraciət eləsin. Bəli, əlbəttə müraciət eləsin. Yəni, yüngül zəiflik əmələ gəlibsə, bu, deməli, əgər neçə vaxtı müddətdə əmələ gəlibdir, təzəri heç edir əmələ gəlib. Əgər, məsələn, 3 həftə ərzində keçib gedəcəksə, yəni, hələ davam eləyirsə, yəni, bu əlamətlər artmırsa, tam zəifliyə kimi gətirib çıxar, atmayıbsa, yəni əlbəttə ki, bunu qarşısına almaq olur. Bir də Mədrux xanım, bir xanım da soruşur ki, bədənimdə belə Azərbaycan dilində nə idi onun adı, belə
qaralma, göyərmələr hiss edirəm belə müəyyən yerlərində bədənimin. Sanki biri tutub çimdiyib məni belə, sıxıb ətimi. Belə deyək də, qaraciyər yoxlanılmalıdır. Bu, əgər göyərmələr varsa, mütləq koaqulograma dediyimiz müəyyən laborator analizlər var. Onlardan keçirməlidir ki, qanın laxtalanma sisteminin nə vəziyyətdədir. Yəni, o dəyərləndirilməlidir ki, burada deməli, nəsə qan problemidir. Yəni, laxtalanma ola bilər. Yəni, qan da, yəni, laxtalanma faktorları yüksək olması ilə əlaqədar ola bilər. Yəni o qaraciyərdə hər hansı bir yaxud piylənmə ilə əlaqədar ola bilər. Yəni ki, qaraciyər öz funksiyalarını düzgün riayət edə bilmir. Studiyamızda telefon zəngi var. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Hardan zəng vurmusunuz? Sabirabaddan. Çox sağ olun. Biraz aydın danışın telefonda. Əli biz elə bildiyinsən mikrofonun üstünə düşübdü. Nə idi? Salam, salam. Nə idi probleminiz? Samir bəy, mənim boynum ağrıyır, elə də dizlərim ağrına vurur, qabırğam ağrına vurur. Oturdan duranda qabırğam girir elə bir içəri. Neçə yaşınız var? Mənim 41. 41 yaşınız var. Təzyiq, şəkər. Təzyiqim olur, mən də olur. Nə işlə məşğulsunuz ümumiyyətən? Fiziki iş olar. Fiziki işlə. Nə, məsələn, nə işlə məşğulsunuz? Təsərrüfat işləri, fiziki iş. Hə, təsərrüfat işləri. Hə, Mənurə xanım, təşəkkür edirik sizə. Tamam, başa düşdüm. Sağ olun, təşəkkür edirik sualınıza görə. Yəni burdan. Hə, Cəlləbad, tamam, təşəkkür edirik. Buyurun. Burada onurğası müayinə olunmalıdır. Həm döş fəqərələri, həm boyun fəqərələri müayinə olunmalıdır. Yəni burada mən belə başa düşdüm ki, deyir, oturanda elə hiss edirəm ki, qabrığam içəri batır, nəsə belə bir problem. Yəni müayinə olunmalıdır ki, burada hər hansı bir məsələn ağırlıq götürməklə əlaqədar ola bilər. Ola bilər ki, qabrığalarda nəsə bir problem əmələ gəlibdi, mobilizasiya pozulubdu, nəsə belə bir. Yəni müayinə olunmalıdır. Tomoqrafiya müayinəsi olunmalıdır ki, baxaq görək bəli. Nə proses gedir belə. Royim 200-dən çoxdur. Deməli, qanda da röyə. Ehtirasiyyənin çökmə sürəti. Bir izləyicimiz yazıb ki, bunun qorxusu varmı? Əlbəttə nədən var. Bu daha röyə? Çox reumatik proseslərdə olur. Reumatik proseslərdə daha çox iltihab, hər hansı bir iltihab var o orqanizmdə, onun əlaqədar olur. Onkoloji xəstəliklərdə olur. Yəni, müayinə olunmalı, şikayətləri dinlənilməlidir ki, bu reumatologiya yönümlüdür daha çox, yoxsa onkoloji problemə doğru yönümlüdür. Yəni, bu ağır bir prosesdir, əlbəttə ki. Yəni, əslində nə qədər Elə bir onun göstəriciləri müxtəlif üsullarla yoxlananda müxtəlif olur. 10-a qədər olmalıdır. Elə göstərici var 20-yə qədər olmalıdır. Norma hesab olunur. Bəli, bu gör nə qədər 100 dəfəyə qədər qalxıb. Ona görə çox yüksəkdir. Nəyində ola bilər? Deməli, onkoloji də ola bilər. Onkoloji xəstəliklərdə ola bilər. Reumatoloji xəstəlik. Daha çox reumatoloji. Daha çox, daha çox, əgər oynaq ağrıları varsa, yəni, belə də deməyək, bəli, mütləq müayinə olunmalıdır. Xeyr, ümumi terapevtə getməlidir. Əlbəttə ki, mən indi bilmirəm, öz başına gedib analiz verib, yoxsa onu yönləndiriblər. Hansı həkim yönləndiribsə, əlbəttə terapevtlər daha çox yönləndirir. Yəni, o yönləndirməlidir. Tutalım ki, burada reumatoloji yöndə yoxlanılmalıdır. Digər, məsələn, reumatik sınaqlardır. Olur, olur, bəli, olur. Görürsünüz ki, reumatoid artritlərdə, bəli, yüksək olur. Daha reumatologiyada çox xəstəliklər var, olur. Amma, deməli, bu onkoloji tərəfdən olanda, yəni bədənin hər hansısa bir yerində, yəni orqanların hansındasa, deməli, iltihabı proses var. Bəli, iltihabı proses var. Ya böyrəkdə var, nə bilim, ya nə bilim, onu həkim daha yaxşı biləcək. İltihabı prosesi varsa da, deməli, haranızsa irinləyir də. İltihabı proses gedir. Orqanizmdə autoimmün bir proses gedir. Yəni, o mütləq müayinə olunur. Mütləq müayinə olunmalısın. Hörmətli xanım, Gəncə şəhərindən yazmışsınız mənə. Siz bir gedin, bugün heç vaxt itirmədən. Gəlin Milan Hospitala
Milan Hospital'da Robert aparatıyla tam yoxlamaq olar da bu xanımı Məhrəm? Yoxlamaq olar, lakin burada artıq məlumdursa ki, burada robot test cihazı daha çox funksional xəstəliklərdə, depressiyalarda, nevrozlarda, yəni panik ataklarda, yuxu pozulmalarında, yəni bu hallarda daha çox biz onların yoxlamasına göndəririk ki, beyin mediatorlarına baxaq, digər məsələn ürəkdə hər hansı bir işemik proses gedirmi, yəni bu problemləri aşkarlayaq. Allergik reaksiyalar var mı, yaxud da zobun, şəkərin deməli, meyillik var mı? Yəni bu sistemdə, bu istiqamətdə yoxlanmalar aparılır. Artıq bu xanım analiz verib ki, burada ROI 200-dür. Əlbəttə ki, bunun mütləq ki, dəqiq anamnez, yəni də deyirəm, şikayətlərinə əsasən, bəli, nəyə görə bu gedib yoxlatdırıb qanını, bunun nə şikayətləri olubdur. O istiqamə görürsünüz ki, reumatik proseslərdə daha çox məncə sahəm olmasa da deyim, yəni sual vermişsiniz. Burada o qədər ağrılar olur ki, o halı olmur hərəkət eləməyə, yerindən tərpənməyə, oynaqlarında sızıltılar, ağrılar, şişkinliklər, səhər tezdən duranda, dura bilmir, bütün əl qol şişir, hamısı bütün dizlərdə, deməli, iri oynaqlarda, xırda oynaqlarda hamısında şişkinlik olur. Yəni ağrılar ağrılıq şiddətli ağrılar olur, bəli. Əllərimi bükə bilmirəm, aça bilmirəm. Bəli, necə müalicə olur? Yəni həlli yolu var. Reumatik bəli, reumatoloqa müraciət etməlidir. Milan Hospitalda da yəni dəvət olunur. Yəni reumatoloji məşğul olur Sevinç xanım. Bəli, Sevinç xanım bu məsələlərlə bağlı məşğul olur. Hörmətli tamaşaçılarımız, heç xəstəlikləri gecikdirmək lazım deyil. Deməli, gecikdirmək lazım deyil. Fikrim qaldı xanımın yanında. Bir izləyicimiz də soruşur bizdən. İndi Emil söylüyür. Məhnurə xanımdan soruşun. Təbii ki, indi sırf bütün xəstəliklər sizin sahəniz olmadığı üçün də həkim olaraq bugün buradasınızsa, ona görə müəyyən sualları vermək məcburiyyətindəyəm. Nə qədər qan artırıcı iynələrdən istifadə edirəm, dərman preparatlarından istifadə edirəm, qidama baxıram, qanım artmır ki, artmır. Nə ilə bağlı ola bilər? Qan azlığına əziyyət çəkən insanlar. Yəni, hər hansı bir qan itkisi varmı, onu bilmək lazımdır ki, qan itkisi yoxdursa. Yəni, o, məsələn, bəlkə talasemiya daşıyıcısıdır, yaxud da talasemiya xəstəsidir. Yəni, o, hematoloqa mütləq müraciət etməlidir, hematoloqa. Bəli, əgər bu qan nə dərəcədədir, yəni o niyə artmırsa, yəni o ola bilər ki, irsi bunun qan xəstəliyi var, onunla əlaqədar olaraq bu yəni problem yaşayır. Tamam. Hörmətli tamaşaçılarımız, nə suallarınız varsa aşağıdakı telefonlarla müraciət edə bilərsiniz. Yaxud ümumiyyətlə səhətinə qarşı diqqətlisən yoxsa yox? Əlbəttə ki, özünü sevməyən insan yoxdur məncə. Yəni, yox, özünü sevməyi demirəm. Amma məsuliyyətsiz insanlar da çoxdur. Yəni, ildə neçə dəfə gedirsən check-up muayenəyə? Bir ildə 2 dəfə, 3 dəfə gedirəm. Gedirsən? Demək olar ki, özümü nəzarətdə saxlayıram. Yəni, yeməyimə, içməyimə, hər bir şeyimə diqqət edən insanam. Təzyiq verici, şirniyyat ümumiyyətlə sevmirəm. Heç ümumiyyətlə şirniyyat yemirəm. Bayaqları gördüm heyvan mürəbbəsindən çalışdı. Bir damca içim, bir qaşıq, o da deyə qoymuşam. Dadına baxmışsan. Bax, dadına qoymuşam. Şərrəm əmə. Şirniyyat yemirsən. Şirniyyatı sevmirəm, yiyərəm, amma sevmirəm. Yəni, xoşum gəlmir şirniyyatdan nəsə. Çox maraqlı bir şeydir ki, yəni şirniyyatı da sevməyən insan olar. Yaxşıdır, bir bu arada xoşbəxtçilikdir. Deyəm, Mehriban xanım da deyir ki, oradan mən yemirəm. Yəni, şirniyyatı sevmirəm. Amma var şirniyyatı xəstəsidir. Yox, şirniyyatı sevmirəm mən. Şirniyyatı da sevmirəm. Yəni, yeməyimə diqqət edirəm, muayenələrimə gedirəm. Yəni, hər bir şeydə görəm, aha, bir balaca, məsəl üçün, boğaz ağrıdır, ya baş ağrı, deyirəm, bu baş ağrı havadan sudan olmaz, nəsə var ki, nəsə reaksiya gedir ki, bu baş ağrı oldu. Yəni, belə şeylərə diqqət edirəm. İnsanın başı, durduğu yerdə ağrıya bilməz. Bəli. Studiyamızda telefon zəngi var. Bu yorğunçuluqdan ola bilər indi belə, amma əgər baş mütəmadi ağrıyırsa, demək ki, bunun kökündə dayanan bir məsələ var. Alo! Əleyküm salam, kimlə danışırıq? Qədəbəy rayonundan Həsənov Xəqani sizinlə rahat edirəm, Samir müəllim. Xəqani müəllim, necəsiz? Qəbirqələrimin altında, sonra olmaz cümlüyümdə, ondan sonra belə deyək, o belimin naziki olan yerlərində, sonra boynumun arxa tərəfində xəstəliklər olur.
Yani onunla alakalı sizlere müracaat etmek. Ne hastalıkları anlayabilmedim size. Ağrılar olur orada. Hekim de oradaysa böyle. Ağrılar olur. Neçə yaşınız var? 65. Neçə müddətdir ümumiyyətən bax bu sadaladığınız? Mən özüm birinci vətən müharibəsi 50-yəm. Aha. Birinci vətən müharibəsi 50-yəm. Yəni elə belə deyək də tərcih olunandır bu iş də məndə əmələ gəlir. Üst qabırğalarınızda problemlər var, ağrılar verir, sonra oynaqlarınızda, ombanızda. Bəli. Yeriyə bilmirəm də. Necə? Yeriyə ümumiyyətən yeriyə bilmirsiniz, yoxsa çətinlik çəkirsiniz yeriyəndə? Çətinlik çəkirəm də, yəni ki belə deyək ki, yəni əla bir gecə belin iki çimiyim qırılır. Da bax belə. Bu formada. Aha. Məhlu xan, bir sualların var müəyyən sual? Xeyr. Yəni... Sizi yox, bir dənə gözlüyün xəttə. Burada da demək olar ki, yəni eyni suallardır. Hamısı onurğa ilə bağlı, oynaqlarla bağlı. Yəni müraciət etsinlər. O, yəni reabilitasiya olmalıdır. Dəxil qoyulsun da. Əlillidir. Yəni burada onurğada, əsas onurğa problemidir mi? Yoxsa yəni oynaqlarla bağlı. Görürsünüz ki, oynaqlarda məsələn, yaşla əlaqədar olaraq artrozlar başlayır. Butçanaq oynağında, diz oynaqlarında. Yəni bunlarla bağlı proseslərdirmi, yoxsa ki onurğanın bel nahiyəsinə olan şikayətlərlə bağlıdırmı? Yəni müayinə olunub, əlbəttə ki sümük ümumiyyətlə patologiyalarında əgər ağır kəsici istifadə etmək istəmirsinizsə mütləq reabilitasiya keçmək lazımdır. Mütləq reabilitasiya olunmalısınız əziz tamaşaçımız. Reabilitasiya deyirəm, çox adam başa düşmür reabilitasiya nədir. Reabilitasiya bilirsiniz nədir? Orada dava dərman olmadan, xüsusi aparatlarla və yaxud idman qurğu cihazlarına bənzər cihazlarla orada sizi fizioterapevtlər, ondan sonra reabilitologlar sizinlə məşğul olur, dava dərman qəbul eləmədən sizi normal həyata döndürürlər. Bu arada çox sayda tamaşaçılarımızın diqqətinə çatdırım ki, Milano Hospitalda həkimlərin qəbulu pulsuzdur. Ay sonuna qədər bu aksiyamız keçərlidir. Xüsusilə rayonlardan, bölgələrdən gələn insanlarımıza buradan çatdırmaq istəyirəm ki, həkim qəbulu pulsuzdur. Aparatlarla müayinələrə üçün aparatlardan keçmək istəyəcəksinizsə, çünki hamı bilirəm robot test aparatından keçmək istəyir. Orada da 50% indirim var, hörmətli izləyicilərimiz. Robot test aparatı mükəmməl bir aparatdır. Mənə elə gəlir ki, hər kəs istəyər ki, robot test müayinəsindən keçsin. Çünki robot test müayinəsi bugün ölkəmizdə sadəcə Milano Hospitaldadır. O ki, qaldı insult, iflic, ondan sonra bel ağrıları, bundan əlavə kəskin baş ağrıları, xüsusilə migren, bax bu tip xəstəlikləriniz varsa, demək, hörmətli tamaşaçılarımız, Məhnurə xanım sizlə məşğul olacaq Milano Hospitalda. Artıq o klok-klok dava dərman alıb gətirir sizə. Ona bir son verməlisiniz. Həqiqətən də ona bir son verməlisiniz. Durmalısınız, dayanmalısınız. Dava dərmanın bir şeyə xeyri varsa, 100 şeyə də ziyanı var. Amma Milano Hospitalda həkimlərimiz ki, sizi aparatlarla müalicə eləyir, mənə də gəlir ki, güvənmək, etibar eləmək lazımdır. Studiyamızda telefon zəngi var. Tamam, qəbul eləyək. Kimlə danışırıq? Mənsimova Saadət. Mənsimova Saadət xanım. Saadət xanım, Saatlı rayonundan. Saatlı rayonundan zəng vurmuşsunuz. Neçə yaşınız var? 78 yaşındayım, dekabrın 20-sində. Heç səsinizdən oxşamır sizə. Elə bilirsən ki, nə bilim, cavan bir xanımla danışırsan. Elə hamı deyir onu. Hamı deyir. Nədir sizdən narahatçılıq, Saadət xanım? Başımın sağ tərəfində səslər vardı. Axır zamanlarda təzyiqim olur. Başımızın sağ tərəfində səslər var, qulağımızda səsküy var. Axır zamanlarda təzyiqiniz olur, neçə müddətdə olur təzyiqin? Olur, o günlər sonra gəlmişdi üstümə lazım. Təzyiqiniz neçə olur? 200-dən yuxarı da olur elə vaxta. Vay, əməlli başlı hipertoniksiz. Sağ gözümü elədir ki, nəsə belə pis olubdur. Elə ki, nəsə müşahidə eləyir gözümə, belə ki, fırlanır içəridə. Aaa. Əsəbləşdirib eləyən yoxdur siz evdə? Yox, yox. Elə ki, yox, yox. Elə bax ki, axt
akşama təzyiqim qalxır. Axşamdan axşama təzyiqiniz qalxır. Bəs bu qulağınızdakı səs-küy neçə müddətdir? Çoxdanlandır, bir 10 ildən də çox olar. 10 ildir siz bu problemlə yaşayırsınız, xanım? Bəli, bəli, neyiniyim? Heç evdə sizə deyən yoxdur, bir gedək həkimə. Deyən vardır, gedirmişəm də, dərman da yazdırlar öz rayonumuzda. Bir xeyri yoxdur. O dərmanla sağlam bir şey deyil, xanım. Əksinə həkim mənə dedi ki, siz örgənçsiniz, o səs sizinlə ömürlükdür. Onu hansı həkim deyib sizə? Öz rayonumuzda həkim, öz qəsəbəmizdəki həkim. Saatlıda həkim deyib ki, bu sizdə ömürlükdür. Belə bir diaqnoz var ki, sizdə ömürlükdür bu. Dedi ki, örgənişim də, bu səsə örgənişim. Bu sizin nə qədər ömrünüz var, sizlə gedəcək. Amerikaya da gedərsiniz, gedə xeyri yoxdur. Bunu saatlıdakı həkim deyib. Sən o həkimin adı nə idi? Adil doktor, bir su gürmədə olun. Adil doktor? Adil doktor, saatda bizim mübarizə adı yadından çıxdı. Saatlıda Agil doktor sizə deyir ki... Su 20 qəsəbəsində Agil doktor sizə deyir ki, siz istəyirsiniz Amerikaya gedin, sizə müalicə yoxdur, öyrənişim bu şeyə. Belə bir diaqnozu heç bir həkim qoya bilməz. Sabrabatdan Balarıza həkim də onu mənə dedi eləsi. Sabrabatdan Balarıza həkim? Hə, o da mənə eləsi dedi. O da eyni. Ay Balarıza həkim, bu nə deyək, o nə həkim imiş elə? Elmir patologdur. Məhdərə xanım, ümumiyyətcən qulaqdakı səs-küyün axı müalicəsi var. Axı bugün biz onu Milano hospitalda aparatlarla müalicə edirik. Bizdə transkranial magnet sistemi. Xəstələri belə aldadırlar. Niyə xəstələri yanlış yerə yönləndirirlər? Mən indi deyə bilmərəm. O xanım deyir ki, məndə 70 yaşı var, deyir 10 ildir, məndə bu səs var. Mən indi deyə bilmərəm o hansı mərhələdə gedib o həkimlərin yanına. Əlbəttə ki, biz də deyirik ki, məsələn, əgər onu uzun müddətdirsə, uzun müddət, məsələn 10 ildir əlbəttə ki, varsa, biz onun ancaq intensivliyini biraz azalda bilərik aparatlar vasitəsilə. Ona heç bir dərman kömək eləməyəcək. Aparatlar vasitəsilə intensivliyini azaltmaq olar, bəli. Yenə də siz verilişin bir şey yoxdur. Bəli, siz verilişin əvvəlində dediniz ki, bu səslə yəni bir ayda əmələ gəlibsə, yeni əmələ gəlibsə, daha tez üstünə düşüb, daha tez qarşısını almaq olur. Əlbəttə ki, 10 il keçib üzərindən, burada sinirdə artıq atrofiyalar gedir. Ona görə eşitmə zəifliyi də əmələ gəlir belə pasientlərdə, həmin qulaqda eşitmə zəifliyi də əmələ gəlir. Bu xanım gəlsin, bir biz bunu aparata salaq. Robotist aparatı var, fransız aparatları var. Bəli, axşamlar əgər təzyiqi qalxırsa, bunu da mütləq lazımdır nəzərdə saxlamaq ki, mütləq bəli, tamam. Yoluna qoyulsun ki, bu problemlər olmasın. Yaxud gəl səndən bir ifa telefon zəngi var. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Kimə? Sualınız doktoradır. Hardan zəng vurmuşsunuz? Biləsi var rayonuna? Bəli. Hə, buyurun, sualınızı verin doktora. Deməli, mən 48 yaşlı, elə bil, 3-4 ay ki, sol tərəf solunu saxlayamadı, qolu tipini əsir. Əsir yəni. Bir də ki, tek-tek təzir, şəkəri qalmış. Kimin, bu problem kimdədir? Anamdadır. Anamızda. Neçə yaşı var? Yavaş-yavaş danışın biraz. 72-73 yaşı olar. Problemini eşitdiniz də. Eşitdim, bəli. Sualınız var elə? Xeyr. Yəni, təşəkkür edirik sizə. Çox sağ olun. Yəni, burada da biz bayaq qeyd eləmişdim. Bir pasientə sual vermişdi bu barədə atası ilə bağlı. Yəni, burada vaskulyar demensiyadır. Daha doğrusu, parkinsonizmdir. Bir qolunda əsmə gedir, zəifliyə əmələ gəlibdir. Burada mütləq bizim klinikada aparatlarla bizdə müalicə gedir. Ola bilər ki, yerdə, məsələn, həkimə müraciət eləyiblər. Beyin qan devranı yaxşılaşdıran dərmanlar o bu istifadə olunub, lakin burada bizdə aparatlar vasitəsilə bu problem aradan qaldırılır. Tamam. Hörmətli tamaşaçılarımız, Yaqut Nəriman nəğməli qonağımızdır. Ondan bir ifa təqdim edirik proqramımızda sizə. Ardınca reklam blokumuz olacaq. Sonra şifahi məlumatımız olacaq daha doğrusu. Sonra yenə davam edəcək.
gibi geçti. Ellerinde gençliğim, bir ömrüm daha olsaydı uğruna vermez miydin? Bir rüzgar gibi geçti ellerinde gençliğim, bir ömrüm daha olsaydı uğruna vermez miydin? Eski bir yalandır o, aşk değilen masaldı. Hiç çıkmıyor aklımdan haziran akşamları. Eski bir yalandır o, aşk değilen masaldı. Dilimizde kaldı şimdi bir ayrılık şarkısı. Bilmezler nasıl sevdi aşkım, bilmezler nasıl yandı. Hani durmaz dönerdi dünya, bizden sevdalıydı. Hani yıldızlar şahitti, neden görmezler artık? Kaderle bağlı iki alyan, bilmezler biz ayrıldı. Bilmezler nasıl sevdi aşkım, bilmezler nasıl yandı. Hani durmaz dönerdi dünya, biz deli sevdalıydı. Hani yıldızlar şahitti, neden görmezler artık? Kaderle bağlı ki alyans, bilmezler biz ayrıldı. Dediğin cennetin bir dediğin, acımasız hayat yolu, elimden tut sevgilim. Eski bir yalandır o, aşk değilen masaldı. Hiç çıkmıyor aklımdan haziran akşamları. Eski bir yalandır o, aşk değilen masaldı. Elimizde kaldı şimdi bir ayrılık şarkısı. Bilmezler nasıl sevdi aşkım, bilmezler nasıl yandı. Hani durmaz dönerdi dünya, bizden sevdalıydı. Hani yıldızlar şahitti, neden görmezler artık? Kaderle bağlı iki alyans, bilmezler biz ayrıldı. Bilmezler nasıl sevdi aşkım, bilmezler nasıl yandı. Hani durmaz dönerdi dünya, bizden sevdalıydı. Hani yıldızlar şahitti, neden görmezler artık? Kaderle bağlı iki alyans, bilmezler biz ayrıldı.
Hörmətli tamaşaçılarımız, sponsorlarımız haqqında sizə məlumat vermək istəyirəm. Milan VIP Hospitalda hazırda həkimlərin qəbuluna 40-50% endirimlər var. Tibbi müayinələrdən keçmək istəyən pasiyentlər üçün də 30-40% endirimlərimiz nəzərdə tutulub. Bakı şəhəri Əhməd Rəcəbli 1 drop 21-də yerləşir Milan VIP Hospitalı. Patron Günəbaxan tumlarda bizimlə bərabərdir. Ən dadlı, ən ləzzətli tumlar Patron Günəbaxan tumlardakı ölkənin bütün supermarketlərində var. Çin Təbabəti Klinikası da bizimlə bərabərdir. Hörmətli tamaşaçılarımız, təbii üsullarla müalicəyə üstünlük verirsinizsə, Çin Təbabəti Klinikasından yararlanın. Yəqin ki, xəbəriniz yoxdur. Amma xəbəriniz olsun, hörmətli Sumqayıtlılar. Sumqayıt şəhərində Mərkəzi Plazanın 9-cu mərtəbəsində Lotus ailəvi restoranı fəaliyyət göstərir. Qiymətlərə gəlincə, qiymətlər çox münasibdir. Dostlarla, tanışlarla, ailə üzvlərinizlə siz Lotus ailəvi restoranında gözəl gün yaşaya bilərsiniz. Verilişimizin sponsoru Gülüstan Şadlıq Sarayıdır. Bakı şəhərində Yeni Yasamalda Dadaş Bünyadzadə küçəsində yerləşən Gülüstan Şadlıq Sarayı yenicə təmirdən çıxıb. 300-350 nəfərlik böyük, 120-150 nəfərlik kiçik zalı ilə xidmətinizdədir. Buyurun, gəlin, övladlarınızın, ümumiyyətlə ailə məclislərinizin yadda qalan və gözəl keçməsini arzulayırsınızsa, məhz Gülüstan Şadlıq Sarayında həyata keçirdin. Aqromala təşəkkürümü bildirmək istəyirəm. Özbəyistan malları 1 kilosu 10 manat. Ünvanlarımız Sumqayıt 41A, Bakı şəhərində 3-cü mikrorayon dairəsi, Masazır Qurtuluş 93-də yolunuzu gözləyirik. Satılan bütün pal-paltarlar çəkilə satılır və hörmətli tamaşaçılarımız uşaq geyimləri, böyük geyimləri, dəsmallar, pastellər, yataq örtükləri hər birisi cəmi cümlətanı kilosu 10 manata. Təşəkkürlər sponsorlarımıza. Davam edirik, hörmətli tamaşaçılarımız. Digər reklamlarımıza nə qədər qalıbdır? Bircə saniyə, mən bilim, ona uyğun addım atım. Bir iki dəqiqə var, danışa bilərik, Emir? Tamam. Çox var hələ. Məhrəxan, bu ağrılarla bağlı istəyirəm. Hamı deyir, ağrıyıram. Hamı deyir, ağrıyıram. O deyir, sümüyüm ağrıyır. Bu deyir, sümüyüm sızıldıyır. Bu deyir, nə bilim, yerimdən yatıram, qalxa bilmirəm. Bu deyir, nə bilim, yeriyə bilmirəm. Belə hamı ağrıl, can ağrılarından narahat. İstəyirəm ki, bir ümumi bu canı ağrıyanlara bir mesaj göndərəsiniz canlı efirimizdən. Belə deyək də, ağrı ümumiyyətlə varsa, orada hər hansı bir iltihabı proses var. Yaxud da ki, son vaxtlar bizə müraciət edən pasiyentlərdə çoxsunda biz baxırıq ki, burada əlaqədərdir, hər tərəfim ağrıyır, deyir, sızıldayır, səhər yerimdən duranda ağrılarla qalxıram. Yəni, bütün bunların hər birinin kökündə biz araşdırırıq, depresiyalar durur. Yəni, bunlar biz buna fibromialgiyalar deyirik. Yəni, bütün müayinələrdən keçirilir. Çillər çox insanlar, yəni heç bir müayinələr, yəni onun ağrılarını izah eləmir. Yəni ki, burada laborator müayinələrdə heç bir problem tapılmır. Yəni müəyyən, məsələn, deyir, ürəyim ağrıyır, ürəyi yoxlanır, heç bir problem yoxdur. Onurğasında, məsələn, ağrılar var, tutaq ki, qollarda, ayaqlarda ağrılar var, kürəyim yanır, deyir, doktor, ağrı, nəfəs ala bilmirəm. O qədər şiddətli dərəcədə ağrılar olur. Yəni bütün bunların hər birini biz əlbəttə ki, müayinə eləyəndə heç bir patologiya tapılmır, yəni instrumental laborator müayinələrdə. Biz bunu qiymətləndiririk fibromialgiyalar kimi. Çox yayılıb bu hal-hazırda belə ağrılar, fibromialgiya ağrıları. Bunun kökündə də depresiyalar, nevrozlar durur. Yəni, əlbəttə ki, bu ağrılardan yata bilmirlər, yuxu pozğunluqlarına kimi gətirib çıxardır. Bütün bunların hər birinin müalicəsi Milan Hospitalda biləsiniz ki, deməli, ağrı dərmansız şəkildə heç bir deməli antidepressantdan yaxud da ağrı kəsici preparatlar uzun müddət o qədər ağrı kəsicilərdən istifadə edirlər ki, doktor deyir da mədəmiz ağrıyır. Yəni belə nə qədər biz artıq heç də istifadə eləmələrinə baxmayaraq ağrı kəsicilər də bu ağrıları aradan qaldırmır. Samir, hal-hazırda reklamların vaxtıdır. Bəli, Milan Hospitalda ağrı dərmansız şəkildə bu aparatlarla aradan qaldırılır. Ağrılar bütün bu problemlər qaldırılır, bəli. Belə, hörmətli tamaşaçılarımız, hal-hazırda efirimizdə reklamların vaxtı zamanıdır. Xatırladıram ki, Milan VIP Hospitalın baş sponsorluğu Gülüstan Şadlıq Sarayının
Agromalın Çin Təbabəti Klinikasının o cümlədən Lotus restoran terasın patron günə baxan tumlarının sponsorluqları ilə hal-hazırda bizi izləyirsiniz, bizə baxırsınız. Çox qısa bir reklam aramız olacaq, ardınca davam edəcəyik. Bizdən qalın. Davam edirik, davam edirik, davam edirik əziz tamaşaçılarımız. Nədən danışıram? Deyirəm, Yaqut, o günləri Füzuli rayonunda çəkilişlərdə idik. İnək sağmışam orada. Bir sahada, görün nətər sağıcıyam. Bir sahada bir istəkən süt sağmışam. Bəs elə olur da, Samir. Yox. Orada xala götürdü, vedrəni qoydu. Şart, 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 şart. Beş dəqiqənin içində vedrəni doldurdu sütlə. Profesyonaldı da. Sən naşı olmuşsan. Mən yazığım gəlir, deyirəm, onlar heyvan olsa da, birdən də, məsələn, incidərəm, onu eləyərəm. Mən heyvanları da oradan çox sevirəm. Ona görə də bir sahada bir kuruşka süt sağdım. Bəsindir də, bir kuruşkadan ötürü sağmırdım. Bir kuruşkadan ötürünü özümü haralara vurmuşdum. Nəsə, Allah həmişə ruzinizi, bərəkətinizi boləsin. Onsuz da bugün yekunlaşırıq. Hörmətli tamaşaçılarımız, Məhnurə xanım Milana hospitaldadır, qəbulu pulsuzdur. Aparatlarla müayinələrə də 40% indirimlər var. Milana hospitala hansı xəstəliklərlə bağlı üst tutsanız 100% şəfa tapacaqsınız. Çünki ölkənin bir nömrəli klinikasıdır ki, ən müasir aparatlarla təchiz olunubdur. Fransız aparatları, xüsusilə robot test aparatı, dırnaqdan saça qədər insanı check-up müayinə edir. Heç bir yerdə belə bir şey yoxdur. Heç bir yerdə. Və artıq yekunlaşırıq, sabahları eyni saatdə, eyni vaxtda görüşmək ümidi ilə. Yaqut, sənə təşəkkür edirəm, Məhnurə xanım, sizə təşəkkür edirəm. Siz sağ, mən salamat. Sabah görüşərik. Sağ.